Bugün sizə Milli Məclisin arxası Oxford məktəbinin tam yanında 2-dən 3-ə düzəlmə ipotekaya yararlı bir mənzil təqdim edirəm. Keçək indi isə mənzilimizlə tanış olaq. Qeyd etdiyim kimi Milli Məclisin arxasında 2-dən 3-ə düzəlmə 85 kvadrat ipoteka yararlı. Tam təmirli, təzə təmirdən çıxmış bir mənzil təqdim edirəm. Buyurun. Bura qonaq otağı, kuxna studiya bir mənzildir. Tavana qədər yığılma kuxna. Bura mənzilimizin koridor, dəhliz hissəsi. İndi isə keçək bir yataq otağı. Bu da eynən şəhər dəniz istiqamətinə baxır. Qeyd etdiyim kimi mənzilimiz ipoteka yararlı mənzildir. Digər yataq otağı, yataq otağının qarşısında yenə dəniz mənzərəli bir eyvan. Kimə maraqlıdırsa bəyənsin, zəhmət olmasa abunə olun. Bu isə şkaf, kombi otağı.